Heç nə dəyişməyəcək. Baqrat Qalstanyan öz şöhrətinin 15 dəqiqəsini artıq dünən alıb, istədiyinə bir növ nail olub. Ümum ölkə kanalında bir yarım saatlıq, bir saatlıq canlı yayım imkanı əldə edib və belə demək mümkündürsə, öz mövqeylərini, öz fikirlərini bütün Ermənistan əhlinə çatdırıb. Okey. Amma prinsip etibarilə bu hər hansı bir irəliləyişə, hər hansı bir Baqratın, hər hansı bir mövqeylərinin gücləndirilməsinə şərait yaratmayacaq. Çünki yenə də danışmaq ayrı məsələdir, hansısa əməllər etmək, hansısa addımlar atmaq başqa məsələdir. Addımlara gəlincə isə Baqratın hər hansı bir faktiki irəliləyişinə nail olmasının şahidi olmamışıq. Düzdür, vaxt aşırı 2-3 həftədən bir müəyyən mitinglər keçirir, müəyyən sloganlar yayılır onun adından, amma yenə də nəticədə bu Paşinyanın hakimiyyətinə hər hansı bir ciddi təhdidə çevrilmir. Baqratın hər hansı bir, nə bilim, o özünü hərdən müxalifətin vahid lideri kimi, Ermənistanın bir müqəddəs xilaskarı kimi özünü təqdim etsə də, bu xilaskarlıqdan hələ də çox uzaqdır. Və bu nöqtəyi nəzərdən yanaşsaq, məncə gələcəkdə yaxın, yəni aylarda Baqratın davranışında, Baqratın mövqeyində, Baqratın belə demək mümkündürsə, Ermənistanın içində olan imicinə hər hansı bir ciddi dəyişiklik verməyəcək. Belə olmayacaqsa, onda Baqratın hər hansı bir real vəziyyətin dəyişməsinə nail olacağından da şübhələrimiz artacaq.